Belə bir məsəl var, ac ol kişi ol. Yaltaqlar bu sözü bəyənmir əşi. Kasıbı məsxərə edib deyirlər. Ac olan kəsdən də olarmı kişi? Kişi var ki daşdan çıxardır çörək, külünglə dağ yarır, daşıyır xərək. Kişinin gözləri tox olsun gərək. Kişi sevməməlidir naz navazişi. Deməyin nə xeyri, boş şeydir əşi. Ya Rəbbim, çarə qıl özün bu dərdə. Namərdlər ağalıq etməsin mərdə. Baxırsan, qadınla kişi bir yerdə. Gün boyu qeybətdir bunların işi. Deməyin nə xeyri, boş şeydir əşi. Elə bil Lut dövrü dönüb geriyə. Az qalır nazından buz tək əriyə. Baxırsan naz edir yeriyə yeriyə. Bilmirsən erkəkdir gedən ya dişi. Deməyin nə xeyri, boş şeydir əşi. Kişi var, söydürür hər gün özünü. Üzünə deyirlər itin sözünü. Pul üçün danışmır, qırpır gözünü. Baxırsan boy buxun, vəhşidir, vəhşi. Deməyin nə xeyri, boş şeydir əşi. Biz Azərbaycanlıyıq, bəllidir əlbət. Əzəldən bu xalqda olubdu qeyrət. Birləşib yumruq tək olsa bu millət. Pislər də tərk etsə bu pis vərdişi, deməyin nə xeyri, boş şeydir əşi. Deməyin nə xeyri, boş şeydir əşi.